Şəmkirdə isə 2019-cu ilin birinci rübərsində 359-u daim olmaqla 1224 yeni iş yeri açılıb. Sahibkarlığın İnkişafı Fondu tərəfindən 4 layihənin reallaşması üçün 337 min manat güzəşli kredit ayrılıb. Layihələr tam başa çatdırıldıqdan sonra 30 yeni iş yerinin yaradılması planlaşdırılır. Hesabat dövründə Dost İş Mərkəzi Məhdud Məsuliyyətli Cəmiyyətinin xətti ilə rayonda ümumilikdə 325 vakant sosial iş yeri açılıb və 550 nəfər işə qəbul olunub. Bundan başqa 112 nəfər özünə məşğulluq proqramına cəlb olunub. Birinci rübün yekunlarının müzakirə edildiyi iclasda kənd təsərrüfatı və sənayedə məhsul istehsalında artım müşahidə olunduğu vurğulanıb. Qarşıdan gələn yay mövsümündə əhalinin içməli suyu olan tələbatının ödənilməsi, eləcə də əkin sahələrinin suvarma suyu ilə təchizatı məsələsi də diqqət mərkəzində saxlanılıb. Əvvəlki illərdə yaşanan problemlərin təkrarlanmaması üçün aidiyyatı struktur rəhbərləri qarşısında konkret tələblər qoyulub.